Yaxşı, veriler bazasının 4 modeli var. Veriler bazasının idarə etmə sistemləri 4 modeli var. Birincisi iyerarxik, ikincisi relyasyon, üçüncüsü şəbəkə, dördüncüsü obyekyonlu. İyerarxik struktur necə bir strukturdur? İndi onun belə şəklini çəkin burada. Burada hər bir obyekt özündən əvvəl gələn bir obyektdən asılı olur. Yalnız özündən gələn obyektdən və yalnız özündən gələn bir obyektdən asılı olur. Buradakı bu obyektlər səviyyələrinə görə bir-birinə fərqlənirlər. Məsələn, bu səviyyədə dayanan obyektlər yalnız özündən bir üst səviyyədəki obyektdən, bu səviyyədə dayanan obyektlər isə onlar da yalnız özündən yuxarıda dayanan bir yuxarı səviyyədə dayanan obyektdən və yalnız bir obyektdən asılı olurlar. Bunları da belə bir formada çəksək. Bu iyerarxik strukturdur. Fayl sistemində də bu strukturdan danışmışdıq ki, fayl sisteminin özü də iyerarxik bir strukturdadır. O nə deməkdir? Məsələn, təsəvvür edin, bir dənə diskdir, C diski. Təsəvvür edin, bir dənə C diskidir. Onun içində 3 dənə papka var. Və o papkaların hər birinin içində də 3 dənə papka var. Tutaq ki, bu papkanın indi birini nəzərdə tutaq ki, bu papkanın içində də 2 dənə burada fayl var. Fayl. Görürsünüz, bir dənə fayl, hansısa bir fayl bir yolla gedib C diskindən çıxa bilər. Bu həmin struktur, ağacvari struktur da deyə bilərik buna və yaxud da iyerarxik struktur. Bu modeldir, şəkildə düşə bilər bizə suallar. Verilənə bazasını idarə etmək sisteminin bir modelidir. Reliasiya isə bu iyerarxikdir. Reliasiya isə cədvəl şəklində olan bir modeldir. Cədvəl şəklindir. İndi biz əsasən bunun üzərindən danışacağıq, çünki aksess bir reliasyon bir modeldir. Şəbəkədə isə burada bir dənə çəkək. Şəbəkədə isə fərqi yoxdur. Hər bir obyekt bir-birinə qarışıq şəkildə belə bağlı ola bilər. Buradan da bura baxaq, çəkək. Bu belə qarışıq şəkildə bir modeldir. Bizim bu iyerarxik strukturda bu aşağıdakı fayldan, yəni söhbət bu fayldan gedir. Başqadakı fayldan bir dənə buna belə bir xətt çəksək, bu da artıq çönüb olub şəbəkə olacaq. Yəni bu iyerarxik ola bilməz. Çünki bir obyekt yuxarıdakı iki obyektdən asılı oldu. Bu artıq şəbəkədir. Yəni sizə belə bir şəkil verə, burdan bir dənə xətti belə birləşdirər bununla. Yəni onu biz başa düşməliyik ki, o artıq iyerarxik deyil, o şəbəkədir. Obyekyonlu isə müxtəlif formalı iki obyektin, yəni biz buna cədvəl deyirik, bir-birindən əlaqəli iki cədvəl şəklindədir. Obyekt yönlü. Əsasən şəkillə iyerarxik və şəbəkədən bağlı bizə suallar düşür. Amma sayanda biz dördünü də bilməliyik ki, bunların dördü də iyerarxik, relyasiya və şəbəkə obyekt yönlü deyilən modelləri var. Bu VBS-in modelləridir. Modeli. İndi biz əsasən danışacağıq reliasiyadan. Reliasiya dedik ki, nə şəklindədir? Reliasiya. Cavablarda bir də görürsünüz, çıxır iki ölçülü cədvəl. Onsa biz bilirik ki, cədvəlimiz iki ölçülüdür. Yəni, onun həm sətirləri, həm də sütunları var. İki ölçülü. İki ölçülü cədvəl. Cəvəl. Belə təqribi bir cədvəl seçək. Cədvəlin nəyi olur? Sətirləri və sütunları. Biz cədvəllərin sətirlərinə, o burada yazacağım. Sətirləri, bir də dedik ki, sütunlar olur. Sətirlərinə deyəcək yazı, sütunlarına deyəcək sahə.
Yazılar rekord adlanır. Yani bu İngilizler böyle deyir. Rekord. Sahalar field adlanır. Yazıyın başka bir adı var. Şu anlar kortej. Sahanın da bir başka adı domain. Domain'dir. Kortej ve domain. Cədvəlin özü isə nisbət adlanır şu anlar. Nisbət. Cədvəlin özü isə nisbət adlanır. Bir de mahiyet var, mahiyet. O da ki cədvəldəki obyekt adlanır. Cədvəldəki obyekt. Sonra bize böyle suallar düşür. Deyir ki, relyasiya nisbətinin gücü nədir? Biz buna cevap olarak diyeceğiz ki kortejlerin sayı. Kortejlerin sayı. Sual verecek ki relyasiya nisbətinin qüvvəti nədir? Qüvvəti nədir? Bu deyəcək domenlərin sayı. Aydındır. Kortej dedik nədir? Sətir, domen, sütun və yaxud da sahə. Demə, mənim sətirlərimin çox olmağı tutaq ki, burada yazılıb addır, soyad, telefon nömrəsi, bir də universitet. Tutaq burada adlar yazılır, məlumatlar var burada. Mənim kortejlərimin sayının çox olmağı nəyə yaxşıdır? Yəni, mənim bazamda çox tələbə haqqında məlumat var. Yəni, nə qədər tələbə sayı çoxdursa, deməli çox tələbə haqqında məlumat var. Buna deyirik cədvəlin, yəni relyasiya nisbətinin gücü. Amma sütunlarımın çox olmağının nəyə yaxşıdır? Sütunları. Yəni bir tələbə haqqında daha çox məlumata sahibsən. Ha, o da adlanır relyasiya nisbətinin qüvvəti. Aydındır. Bura kimi bunlar onun terminləridir. Hansı ki biz bir de atribut deməliyəm. Və bu indi bura yazdım mən ad, soyad, telefon, universitet. Və bunlar yazı hesab olunmur. Bəs indi sual versə ki burada neçə yazı var? Biz 3 yazı demeyeceğiz. Yani 3 tane satır yok. Çünkü 2 tane tələb hakkında məlumat var. Yani neçə nəfər hakkında məlumat varsa onların sayını deyəcəyik. Bir yazı, bir de 2 yazı. 2 tane yazımız var burada. Bu ad, soyad, telefon, universiteti ise bunlar adlanır uşaqlar atributlar. Buna deyirik sütun başlıkları. Sütun başlıkları. Atributlar. Ben ne dese burada neçe sahe var? Bəli, sütunlar 4 tane. 4 tane sahe var. Ad, soyad, telefon, universitet. 1, 2, bəli, burada tutaq ki, ID yazıb, bunu belə cədvələ alsa, bəli, onu da götürəcək ki, bu da sütundur. Sütunların sayı. Sütunların sayı adi. Neçə tane sütun varsa biz onları götürüp sayacağız. 1, 2, 3, 4, 5 tane sütun var. Burada 5 tane bu dəqiqə sahə var. Sətirlər isə da bu sətirləri sayanda bunu saymayacağız. Bak, bu birinci var, atribut olan hissəni. Bak, bunu. Bunu saymayacağız. Çünkü onlar atributlardır. Onlar tələbə haqqında məlumat deyil. Onlar sütunun başlıqlarını bildirir. Ama tələbə haqqında məlumat bir budur, bir de bu sətirdir. İki dənə sətri var, yani iki dənə yazısı var, korteji var veya yaxud da. ID, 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 ID. Ümumiyyətlə, bu söz identification sözündən götürülüb. Çox işlənir cədvəllərdə. Məsələn, sıralamaq üçün 1, 2, 3, 4, 5 və belə bir sütun başlığı verirlər, ID. Da yazmırlar sıra sayı falan, nömrəsi. ID yazıb sütun adını elə qoyurlar, ID.
nömrələmək üçün. Sətirləri, tələbələri kimdirsə, tutaq universitetin siyahısıdır və yaxud da bankların siyahısıdır, nəyin siyahısıdırsa onu nömrələmək istəyirsinizsə, yəni ID ilə sütunu bir başlıq kimi ora yaza bilərik. ID. Fərqi yoxdur, ha? Bura kod da yaza bilərsən. Yəni, bura sıra sayı da yaza bilərsən. Nə istəsən yaza bilərsən. Amma bir açar söz kimi bu verilənə bazasında daha çox işlənir. ID. Yaxşı. Sonra sətirlərin qabağında işarələr ola bilər. İndi biz yəni access açaq, access-dən danışaq, orada həmin işarələri həm əyani sürətdə görək. Bir dənə access açaq. Şula verilənlər bazası idarə etmə sistemləri çoxdur. Access onlardan biridir. Biz proqram təminatında öyrənmişik bir neçə dənə verilənlər bazasının idarə etmə sistemlərini. Məsələn, var FoxPro, FoxBase, Paradox, Oracle, MS SQL, MySQL. Bunlar hamısı VBS-lərdir. Access də onlardan biridir, hansı ki Microsoft Office proqramlar paketinə daxildir. Bu access-i açanda bizə, yəni o dəqiqə Excel kimi bir dənə cədvəl təqdim eləmir. Əvvəlcə biz burada həmin bazanı biz yaratmalıyıq. Bunun üçün biz ona bir ad təyin eləməliyik və burada aşağıda görürsünüz bir ad yeri var. Name. File name. Bir də onun yerini təyin eləməliyik. Bu verilənə bazasının belə bir xüsusiyyəti var ki, onu yaradan kimi o hardasa yaddaşda saxlanılmalıdır. Məsələn, amma Word Excel-i biz açanda necə olurdu? Açırdıq, yazırdıq, hər bir şey edirdik, amma hələ ki o havadaydı. Yəni RAM-ın yaddaşındaydı, heç bir yerdə oturmamışdı. Sonradan onu biz save edib hardasa bir yerdə yaddaşa verirdik. Amma burada biz bax create düyməsini, bu düymə create düyməsi biraz aşağı salsaq, ya create düyməsini vurmaqla və ya da blank database, yəni boş bazanın üzərində iki dəfə vurmaqla biz artıq onu yaradıb və yerini də təyin eləyə bilərik. Mən bunun üzərində iki dəfə vururam. Artıq mənim database 15 adında bir verilənə bazasını yaratdım. Database 15 adında bir verilənə bazası yaratdım və onun içində table 1 adında bir dənə cədvəl var. Bu artıq hazır. Və o table 1-in bir dənə sütunu var, ID deyilən bir sütunu var. Bunu özü mənə təklif elədi. Cədvəli özü təklif elədi, yəni bunu verməyə də bilərdi. Table 1 bir dənə cədvəl tərtib elədi özü və onun içində də bir dənə sütunu var, ID deyilən bir sütunu var. İncəlin baxa görək bu database 15 bizim kompüterin yaddaşında harda yaddaşda qalıb. Biz bunları aşağı salsaq, yəni burada my document var. Deyə tapa bilsək, aha burada. Buradan aşağı düşsək, bax database 15. Bunun yaradılma tarixinə bir dənə fikir verək. 13 fevral 2016 9:46. Bax indiki saat, indiki tarix. Yəni biyax yaratdığımız bazadır. Dedi ki, verilənlər bazasının sütunları, sətirləri reliasiya modelində sütun və sətirlərdən ibarətdir. Hal-hazırda bunun bir dənə sütunu var, ID sütunu. Biz cədvəlimizə sütunları tərtib eləmək üçün konstruktor görünüş rejimi var. Design görünüş rejimi deyir ingiliscə ona. O görünüş rejiminə keçməliyik və orada özümüz cədvəlimizə sütunlar təyin eləməliyik. Ya bu Excel-dəki kimi deyil. A, B, C, D belə sütunlar versin bizə ki, yəni, bax, sütunların budur. Burada elə deyil. Burada sütunları özümüz təyin eləməliyik. Mən istəyirəm, məndə ad sütunu olsun, soyad sütunu olsun, telefon nömrəsi və bu kimi sütunların olmasını istəyirsinizsə, sən özün onu tərtib eləməlisən, özün yaratmalısan onu. Məsələn, Excel-də sütun sayı məhdud idi. Orada nə qədər sütun sayını yaratmaq imkan verirdi? 2 üstə 14, yəni 16384-dən. Axırıncı sütunun adı da XFD idi. Amma burada nə qədər istəyirsən sütun yarada bilərsən. Özdə əvvəlcədən sənə bir dənə ID deyilən sütun verir. Sonradan artıra da bilərsən, o ID-ni silib başqa bir şey deyə bilərsən. Yəni ID-ni təklif kimi verir ki, yəni birinci sütunun qoy sənin ID olsun, özü avtomatik arta-arta gedəcək 1, 2, 3, 4, 5, sən ora rəqəm yazmayacaqsan. İndi biz konstruktor görünüş rejiminə keçək. Buradan əvvəlcə göstərim, 2 dənə görünüş rejimi var. Biri var datasheet görünüş rejimi, yəni cədvəl formasında görünüş rejimi. Biri var design, yəni konstruktor görünüş rejimi. Mən keçirəm konstruktor görünüş rejiminə və məndən cədvəlimə ad verməyini tələb edir. Yazıram bura tələbələr. OK düyməsini sıxaq. Şöyle, konstruktor görünüş rejimində
3 dənə sütun olur. Adları belə gedir. Field name, data type, bir də description. Bu tərcümələri sahənin adları, sahənin tipləri və onların təsviri. Bizdə birinci yadınıza gəlirsə sütunumuzun adı ID idi. Bu həmin sütundur, bax bura yazılıb ID. Data tipi də avtonomdur. İndi bu avtonomdan danışacağıq. Sən indi ikinci sütun deyilən bir sütun tərtib eləmək istəyirsən, daha doğrusu sahə tərtib eləmək istəyirsən, ona ad verməlisən. Ad. Məsələn, tələbənin adı. Siz belə açıq yazaq. Tələbənin adı. Burada tutaq yazaq. Tələbənin soyadı. Məsələn, tələbənin nömrəsi. Aydındır. Burada görürsünüz, biz yazdıqca burada özü də avtomatik olaraq, yəni bizdən asılı olmayaraq onlara tiplər verir. Çünki hər sahənin mütləq şəkildə tipi olmalıdır. Yəni, elə sahə ola bilməz ki, bir sahə yaradaq, yəni sütun yaradaq, ona tip verməyək. Elə bir şey ola bilməz. Suallarda da düşür ki, konstruktor görünüş rejimində deyir, neçə dənə sütun var, cavabı bunun 3-dür. Sual verir ki, konstruktor görünüş rejimində hansı sütunları doldurmaq vacibdir? Biz bəli, birinci ilə ikincini doldurmaq vacibdir. Description bu bazanı yaradan adamdan asılı olan bir şeydir. İstəsə ona bir izahat verər, yəni bu nədir, soyadı, bu nədir. İstəsə də verməz, yəni bu önəmli bir sahə deyil. Amma tipi ilə sahə adlarını mütləq şəkildə təyin eləməlisiniz. İndi gəlin, baxaq görək, bu tekstdən, avtonomiyadan başqa hansı sahə tipləri var? Avtonomiyaya vurun belə. Bax, burada görürsünüz, sahə tipləri, çoxlu sahə tipləri var. Baxaq görək, bunların hər biri nə üçün nəzərdə tutulub? Bax, onlardan biri, bax, burada gördüyünüz kimi, 6-cı yerdə dayanan avtonomiya elə bir xüsusiyyətə malikdir ki, ona bir sayğac deyirik, sayğac. Avtomatik artma xüsusiyyətinə malikdir. Ya özü bizdən asılı olmayaraq 1, 2, 3, 4, 5, bax, belə arta-arta gedəcək. İndi onu cədvəldə də görəcəyik. Tələbənin adı, tekst ola bilər ki, tələbənin adında lap rəqəm də olsun, tutaq ki, lap ad deyil, bu hər hansı bir nickdir. Orada olur da adının qabağına nəsə bir təvəllüdünün nömrəsini adını qoyur. Yəni, tekst elə bir sahədir ki, həm hərif, həm rəqəm istifadə edə bilərsən. Həm hərif, həm rəqəm. Ona görə ona biz tekst qoymuşuq. Tekstin amma belə bir cəhəti var ki, 255 dənə simvoldan artıq simvol verə bilmərsən. 255 dənə. Məsələn, bizim işimizə bu yarayır. Çünki kimin adı yəni 255-dən çoxdur ki? Yəni, uzaq başa 10-15 dənə hərifdən ibarətdir. Aydındır. Ona görə... Bəli, ilkin olaraq sənə tekst təqdim eləyir. Tələbənin soyadı, bu da bəli bizim işimizə yararlıdır. Yəni tekst olsun, 255-dən olsa çox deyil. Tələbənin nömrəsi, bunu mən burada number qoya bilərəm əslində. Ki, ancaq rəqəm olur da, telefon nömrəsi rəqəm olur. Amma birdən kimsə götürür, orada trezad yazsa, virgül yazsa, tre yazsa, probel versə, o artıq onu hesablaya bilməyəcək. Çünki number tipi elə bir tipdir ki, biz onun üzərində hesablama işləri apara bilərik. Məsələn, kimsə telefonunu ikiyə vurmuruq axı. Ya yaxud da kimsə telefonundan kimsə telefonu toplamırıq axı. Elə bir sahə olsa ki, biz onu nə vaxtsa gələcəkdə toplayacağıq, vuracağıq, nəsə bir əməliyyat aparacağıq, hesab işi aparacağıq. Onu number seçə bilərik. Aydındır. Müqayisə eləyəcəyik və yaxud da müqayisə eləyəcəyik. Telefon nömrəsi bir müqayisə edirik ki, kimin telefon nömrəsi 605-dən böyükdür. Yəni, elə bir müqayisə eləmirik. Ona görə elə tekst olmağı burada bizim işimizə yarayır. Sonra, burada sahə tipi var bir dənə, memo. Bu nə üçün istifadə olunur? Birdən elə bir məlumat yazdın ki, 255-dən çox oldu. Məsələn, geniş bir məlumat. Geniş məlumat. Geniş məlumat. Onu biz memo seçməliyik ki, həm 255-dən çox simvol bizə təqdim eləsin. Bunun da məhdudiyyəti var uşaqlar. Burada 65536 dənə simvol təqdim eləyir. 65536.
Və bir dənə də üstünlüyü var ki, biz bu memoya formatlı mətin yaza bilərik. Nə deməkdir formatlı mətin? Yəni o yazırdığı bold edirdi, italik edirdi, qırmızı edirdi, şriftini böyüdürdü, kiçildi. Bəli, redaktə eləmək yox, formatlaşdıra bilirik. Formatlı mətin, yəni formatlaşdıra bildiyimiz bir mətindir. Memo belə bir sahə tipidir. İndi number olaraq biz nə seçə bilərik? Ki, bə onun üzərində gələcəkdə müqayisə eləyə bilək, gələcəkdə onu toplaya bilək. Nə olsa biz o number seçə bilərik. Məsələn, tələbənin qəbul balı. Ən azından müqayisə eləyəcəyik də, yaşı ola bilər. Ən azından müqayisə eləyəcəyik də, 500-dən yuxarı toplayan tələbələr çıxacaq onların siyahısı. Məsələn, yazıram qəbul balı. Sonra, nə seçə bilərik ki, date time sahə tipi verək ona? Bəli, daxil universitetə daha qəbul olduğu il, anadan olduğu tarix. Nəsə bir tarixlə bağlı bir şeydirsə, məsələn, doğum tarixi yazıram mən. Doğum tarixi. Sonra, nə versək buna currency deyilən bir tip verə bilərik? Məsələn, indi tələbənin maaşı biraz real deyil, yəni bu tələbədir, işləmir hələ. Spendiyası ola bilər, təqayüdü ola bilər. Məsələn, yazırıq təqayüdü. Ödənişi ola bilər, məsələn, universitetə nə qədər pul ödəyir. O ola bilər. O əsl yazılası odur. Yaxşı. Avtonumber vermişik. Hansı sütuna vermişik onu? ID sütununa da, ən birinci sütununa, ID. Yes, no. Elə bir sahə tipi seçməli ki, iki seçimi olsun. Və yaxud da ödənişlidirmi, ödənişsizdirmi? Və yaxud da magistr təhsili varmı, yoxmu? Nəsə, iki dənə cavabı olan bir şey. Buna deyilər məntiqi sahə tipi. Ya hə, ya yox. Məsələn, yazıram magistr təhsili. Magistr təhsili. Düzü, bu tələbədir, yəqin ki, hələ magistr təhsili olmaz. Sahə tiplərin. Sahə tiplərindən adətən necə sual düşür? Hansı sahə tipləri var? Hansı sahə tipləri var? Yəni, verə bilər ki, hansı sahə tiplərin üzərində biz hesablama iş apara bilərik. Hansı sahə tipi üzərində avtomatik artma xüsusiyyətinə malikdir? Avtonumber. Hansı sahə tipi məntiqi sahə tipidir? Yes, no. Hər birinə ait bir sual verə bilər. Yaxşı. Sonra, ole obyekt. Bunu biz Word-də nəzərdən bu sözü eşitmişik. Ole texnologiyası. Yəni, başqa proqramda hazırlanmış fayldan burada istifadə eləmək. Başqa faylda hazırlanmış bir proqramda hazırlanmış bir fayl, məsələn, şəkil. Məsələn, buna qoyaq profil şəkli, məsələn. Profil şəkli. Ole obyekt. Sonra, burada var hyperlink. Məsələn, ola bilər onun saytı var tələbənin. Website. Web site. Ya site yazılır. Site. Sonra, ola bilər, attachment nədir? Şuna biz, biz Facebook-da zətdə birbirimizə nəsə göndərmişik, şəkil falan. Orada belə skripka işarəsi var. Və o, yəni, qoşma deyirik biz onu Azərbaycan dilində, qoşma. Bu attachment elə qoşma deməkdir. Məsələn, tələbənin CV-si var, tələbənin, məsələn, şəxsiyyət vəsiqəsinin kopyası var. Siz tələbəyə fayllar var, fayllar var. Onu da bazıya daxil eləmək istəyirsənsə, attachment-dən daxil eləyə bilərsən. Bəli, mail göndərəndə də belə skripka işarəsi var. Attach file. Bəli, attach-ı vururuq, kompüterimizin içini açır. Hansısa bir faylı seçib, işarələyirik. O fayllar ora qoşma kimi əlavə olunur. Bu attach-ə yazaq, məsələn, qoşma yazaq. Düzdür, bu sütun adında skripka kimi göstərir onsuz da. Bir də şuna, burada əlavə iki dənə sahə tipi var. Calculated, bir də lookup wizard. Bunlar bizim özümüz təyin sahə tipi təyin eləmək üçün istifadə olunur. Amma suallarda düşsə ki, sahə tipi varmı elə bir dənə calculate və yaxud da lookup wizard kimi? Və biz göstərməliyik ki, bəli, belə bir sahə tipləri var. İndi gəlin, bu artıq cədvəlimiz hazırdır. Dedik ki, bunlar nələr idi biz burada yazırdıq bir yaxdan? Sahə adları. İndi mən onun, bu hansı görünüş rejimidir bu? Konstruktor görünüş rejimidir. Mən cədvəl görünüş rejimində keçəndə bu yazdığım bu adlar var. Onlar gəlib yuxarıda dayanacaq, sütun başlıqlarında dayanacaq. İndi o görünüş rejimini dəyişək bir dənə. Datasheet görünüş rejimini buradan dəyişirdik. Vururam. Deyir ki, bunları yaddaşda saxlamağımız indi bizdən istəyəcək. Bəli. Deyir ki, bəli, yaddaşda saxla. İndi fikir verin.
Tələbənin adı, soyadı, nömrəsi, indi burada sütunlar biraz balaca olub, tam şəkildə görsənmir. Soyadı, adı, nömrəsi, geniş məlumat, qəbul balı. Aydındır. Bax, bunlar hamısı görsünüz sütun başlıqları kimi. Onlara biz atributlar deyirdik. Düzülüblər. İndi mən başlayıram burada hansısa bir tələbənin məlumatlarını daxil eləməyə. Məsələn, Anar Əliyev nömrəsi 055 684 97 13 Geniş məlumat. Məsələn, oxuyur Bakı Dövlət Universitetində, məsələn, Tarix Fakültəsində. Bax, burada nə qədər istəsən yaz. Yəni 65536 dənə simvolu aşana kimi yaza bilərsən bu. Aydındır, sahə tipidir bu. Nə idi bu sahə tipinin adı? Memo. Bəs bu üç dənələr nə idi bura kimi vermişdik? Tekst vermişdik. Qəbul balına nə vermişdik? Number. Bax, indi tutaq ki, mən bura yazıram 545 bal yazıram. Sözlə ilə yazıram bunun yanına. Bax, bu mənə icazə verməyəcək ticarxanaya keçməyə. Bəli, çünki biz buna number demişik, bu bal sözü burada olmaz. Amma indi 545 yazıb keçək. Ha, istəyirsən, ha, tekstə çevirəsən, bəli, sahə tipini dəyişə bilərsən. Sonra doğum tarixi, nə qoymuşduq biz doğum tarixinə? Data. Ona görə bax, burada kalendar işarəsi əmələ gəlir. Kalendar işarəsini vurmaqla biz kalendardan həmin tarixi seçib göstərə bilərik ki, bəli, sentyabrın məsələn 17-si, 2015 yox, 1994-cü. Aydındır. Bak, bir dənə mən burada tarixin nöqtəsini yazmayım. Və onu qəbul eləməyəcək. Gözü bir yaxşı kimi. De ki, date time'a uyğun gəlmir. Bak, gözü bak, burada göstərir. Don't match. Match bilirik de, uyğun gəlmək demək. Bilirik onu. Yoxsa səhv deyil ama. Match uyğunluqdur da. İndi keçək. Aydındır. Bak, gözü indi qəbul edir. Təqaüd. Buna nə qoymuşduq? Number qoymamışdıq. Bəli. Currency qoymuşduq. Məsələn, bu onun təqaüdüdür. Ta ki 94 manat təqaüd alır. İndi mən kənara çıxan kimi bax görün, onun manat deyilən yanından yazdı. Uşaqlar ki, Suavi ki, mənim nə bildi ki, manatla alır. Ümumiyyətlə, biz region olaraq, location olaraq Azərbaycan seçmişik deyənə bu, burada manatla göstərir. İndi locationimizi dəyişsək, məsələn, Rusiya eləsək, rubl nəzərdən göstərəcək. Bəli. Magistr təhsili, məsələn, burada görürsünüz iki dənə seçimi var. Bir dənə belə yanı var, hə, bir dənə də belə eləsək, yanı yoxdur. Şöyle bir soru ki, mən bu aşağıdakı nədir bəs? O digər sətrin, o birisi xananın bəli bu işarəsi gəlib düşüb bura. İndi tutaq ki, magistr təhsili var, hə. Düzü tələbənin magistr təhsili. Böyle magistr olardı. O böyle magistr olurdu da. Tələbə. O tələbə bileti olur, siz yazıyorsun tələbə bileti. İndi magistr olanda sizə oraya yazar ki, magistr bileti. İndi profil şəklinə bir dənə şəkil qoymalıyıq bura biz. Şurada bax, üzərində sağ düymə vurmaqla burada insert object var, yəni obyekt əlavə eləmək. Bizə özümüz yadınıza gəlsə Word-da da böyle şəkil çəkirdik Paint-də. Elə də edə bilərik və yaxud da kompüterimizin yaddaşında hazır bir şəkil əlavə eləyə bilərik. Məsələn, mən buradan seçirəm. Bir dənə şəkil seçək. Video, şəkil. Məsələn, bu şəkili seçək. Koala yoxdur, koala da qutarım. Mən koalanı qoymuram, etək. İndi bunun üzərinə vururam. Bunun üzərinə vururam, görsün, həmən şəkili gedib tapıb açır. Sonra, web saytı. Təsəvvür eləsək ki, bunun bir web saytı var. Təsəvvür edin, bunun bir dənə web saytı var. Bura bir dənə saytını yazar. www. Görsünüz nə kimi yazır? Link kimi yazır. Çünki ona biz nə qoymuşduq sayt tipini? Hyperlink qoymuşduq. Anar.az. Tutaq ki, bu onun saytıdır. Sonra burada qoşma adı verilmişdi. Görsünüz nə ad verilmişdirsə də, yəni, amma bu skripka işarəsi kimi burada görsənir. Onun üzərində vursaq, bu bizə İcazə verir ki, biz, mən dediyim kimi, Attention-ın faylları buna qoşmaq deməkdir. Biz
CV'si varsa, tərcümeyi halı varsa, məsələn, şəxsiyyət vəsiqəsinin kopyası, diplomun kopyası, bu kimi fayllar varsa, biz onları bura attach eləyə bilərik. Add deyirik, yenə komitəmiz instans edir. Məsələn, 3 dənə şəkil buradan seçim, open eləyim. Bu görsünüz, hal-hazırda 3 dənə burada şəkil göstərir. Okey, burada da görsünüz, mötərizədə 3 yazılır. Biz onu istədiyimiz an açıb istənilən birinə belə baxa bilərik. Yəni, görəm, onun CV-si nə yazılıb, bunu... Hara? Elə bir say yoxdur. İstənilən qədər, ümumiyyət informatikada belə bir şey yoxdur. Yəni, hər bir şey məhdud bir say var. Amma bazanın üstünlüyü odur ki, yəni, çox, yəni, həddindən artıq çox məlumat daxil edə bilərik. Yəni, ağlımıza gəlməyəcək dərəcədə. Uşaqlar həmişə sual verir ki, mən, biz niyə Access-dən istifadə edir. Bunu cədvə Excel-də də eləmək olar da. Bu işi Excel-də də eləyə bilərik. Şu Access-in üstünlükləri çoxdur, yəni Excel-ə baxmış. Çünki Access vasitəsilə biz istədiyimiz sayı qədər sütun yarada bilərik. İstədiyimiz sayı qədər sətir yarada bilərik. Yəni, o elə bir rəqəmdir ki, yəni dediyim kimi, yəni bir məhdudiyyət təbii ki var. Hansısa bir rəqəmdə. Adi toplama işlərində də məhdudiyyət var. Amma elə bir rəqəmdir ki, artıq biz ona sonsuz say deyə bilərik də. Yəni, deyə bilərik ki, sonsuz sayda məlumat daxil edə bilərik. Sonsuz sayda məlumat daxil edə bilərik. bura mən bir yazdığım heç gördünüz, mən bir yazdım bura. Yox, yazmadım. Haftadan bəri idi. İndi mən bura təzə bir başqa bir adamın adını yazan kimi, o götürüb onun qabağına iki yazacaq. Məsələn, vali. Nədəndir? Məmmədov. Gözü, bura iki yazdı. Sonra, burada yazsaq, məsələn, Elnur. Məsələn, Səttarov. Burada da İlkin. Məsələn, Xancanov. Aydındır. Bu görürsünüz, burada mən yazdıqsan, o da onları başlayır nömrələməyə. İndi bax, bu işarələrdən danışmaq istəyirəm. Bunların qabağına nə kimi işarələr ola bilər? Onu keçək, burada həmşəklini çəkək. Mən bundan danışaq. Orada bu kimi işarələr ola bilər. Belə bir üst bucaq işarəsi ola bilər. İçi belə qara şəkildə. O, onu bildirir ki, biz hal-hazırda həmin sətirdək. Ona biz deyirik ki, cari yazı. Cari yazı. Hal-hazırda o sətirdək. Sonra, orada belə bir ulduz işarəsi ola bilər. Hal-hazırda onu gördünüz orada aşağıda. İndi biz göstərəcəm bir də bunları. Bu, o deməkdir ki, yeni yazı. Və yaxud da son yazı. Orada belə bir karandaş işarəsi ola bilər. Qabanda böyle 3 dənə nöqtəsi var. Bu hal-hazırda həmin sətirdə məlumatın daxil edildiyini bildirir. Yəni, ora məlumat daxil edilir. Hal-hazırda hansısa bir sətirdə məlumat daxil edilir. Bu... WhatsApp-da zədə də var, məsələn, kimsə sənə yazır, typing, yəni menu türk dilindəsə yazıyor, belə gəlir. Bu həmin o işarə kimidir, bəli, yəni yazır. Bunlar sətirlərin qarşısında ola bilər, sətirlərin. Bir də belə bir açar işarəsi ola bilər, açar işarəsi. Bu, açarlı sahə deməkdir. Mişar oxşadır, bəli. Açarlı sahə. Açarlı sahə nədir? İndi ondan danışaq. Şu açarlı sahə elə bir sahədir ki, sahə bilirik də nədir? Sütun. Açarlı sahə elə bir sahədir ki, onun içindəki məlumatlar təkrarlana bilməz. Bəli, onun içindəki məlumatlar təkrarlana bilməz. Məsələn, bizim o ID sütunumuz var idi. O, orada göstərmədim, indi gedək daxil olun, onu göstərəcəm. O sütunumuz açarlı sahədir.
Bəli, orada görürsən yazı avtomatik olaraq həm də avtonom bəyənir. Həm sayğacıdır o, həm də açarlı sahə. İndi elə ola bilər ki, sayğac olsun, amma açarlı sahə olmasa. Onu istədiyimiz yerdə 2 dənə 2 eləyə bilərik. Yəni 3 dənə 3 eləyə bilərik. Nə olsun o yazır avtonom bəyə düzə-düzə gedir. Silib 2-ni 3 eləyə bilərəm. 2 dənə 3 olsun. Amma açarlı sahədir həm də sayğacdır. Bu deməkdir ki, o arta-arta gedəcək və biz onun içindəki məlumatı təkrarlaya bilmərik. Məsələn, sizcə ad sütunu açarlı sahə ola bilər? Çünki bir dənə Elvin, başqa bir dənə də Elvin bəlkə də var. Və şəxsiyyət vəsiqəsinin PIN kodu ola bilər açarlı sahə? Olmur da, ola bilər də deməli açarlı sahə. Açarlı sahə ola bilər. Və şəxsiyyət vəsiqəsinin PIN kodudur, şəxsiyyət vəsiqəsinin nömrəsidir. Heç vaxt təkrarlanmayacaq. Amma belə bir məsələ var ki, bəlkə biz o tələbəni bidə daxil elədik. Tutaq ki, kursumuzun tələbələridir, siyahısıdır. Nərgiz gəlib kursda hazırlaşmağa, bir dəfə magistraturaya hazırlaşdı. Və məlumatlarını daxil elədi, şəxsi vəzifəsinin nömrəsi falan filan. Bir də təzədən gəldi, ingilis dilini hazırlaşdı. Nərgiz də tələbəmizdir. Onu bir də daxil edib qabağına yazacaq ki, hazırlaşdığı fən ingilis dili, yəni başqa bir sahə kimi belə sətir kimi yazacağam. Amma yenə şəxsi vəzifəsinin nömrəsi eyni daxil. Ona görə ona çağrılı sahə deməyimiz biraz orada problem yaradacaq. Ona görə belə əlavə bir dənə sütuna açarlı sahə deməyimiz daha yaxşıdır. Aydındır. Yaxşı, indi biz burada aksesdə həmin işarələri mən sizə göstərim. Bizdə temadan asılı olaraq o ox işarəsi görsənmir, üç bıçaq işarəsi. Yəni biz hansısa bir sahəni seçən kimi qabanda belə üç bıçaq işarəsi əmələ gəlirdi. İndi bizim temadan asılı olaraq o belə sarı işarə kimi olur. Məsələn, mən buranı işarə qoyan kimi sarı gözü var, burada sarı işarə kimi olur. Ulduzu bildik. Yeni yazı, son yazı. Bir də uşaqlar, nə var idi? Karandaş işarəsi. Mən məsələn, bura bir dənə Azərbaycan Dövlət İqtisad Universiteti yazan kimi baxın, gözü burada bir dənə karandaş işarəsi əmələ gəldi. Özü belə qabanda nöqtələn. Yəni, hal-hazırda ora yazılır, məlumat daxil olunur. Aydındır. Açar dedik ki, sətirlərin qabağında yox, sütunların qabağında olur. Onun üçün uşaqlar biz keçək konstruktor görünüş rejiminə. Və burada ID-nin qabağında biraz mən bunu yaxınlaşdırım, siz onu görəsiniz. Bax görürsüz, açarlı bir sahə var. Ya, bu o deməkdir ki, bu ID sütunu açarlı sahədir. Sən istəsən bu sütunu da açarlı sahə eləyə bilərsən. Üstlərinə vurub primary key desən, o açar buradan köçüb bura gedəcək. Aydındır? Amma tələbənin adı yenə deyirəm, açarlı sahə eləməyimiz bu bizə kömək eləməyəcək. Səbəb bir dənə Elvin var, bir dənə də Elvin daxil eləyən kimi deyəcək ki, bu adam burada var. Nə olsun, bu başqa Elvin bax. Aydındır. Ona görə... Yox, bir sütunda bir dənə açarlı sahə olur. Ola bilər, belə bir şey eləyə bilərsən. İki sütunu birləşdirib açarlı sahə eləyə bilərsən. Dedə onu bizim indi bu mövzuya aid deyil. Məsələn, adı ilə soyadı, yəni, bu adda, bu soyadda təkrarlanmasın. Məsələn, Anar Əliyev olmasın. O ikisi bir yerdə açarlı sahə olsun. Anar Məmmədov olsun, Anar Hacıyev olsun, amma Anar Əliyev olmasın. Aydındır, belə bir şey eləyə bilərsən. Amma bir dənə sütunsa, o bir dənəsini eləməlisən. Yaxşı. İndi biz keçirik verilənlər bazasının obyektlərinə. Biraz bunu belə kənara çəkim. Bunu yuxarıdan alalım. Bəli. Yaxşı. Verilənlər bazasının idarə etmə sistemi. Uşaq, verilənlər bazasının idarə etmə sisteminin belə bir tərifi var. Strukturu konkret sxemə uyğun gələn verilənlər yığımıdır. Verilənlər bazası nədir? Strukturu konkret sxemə uyğun gələn verilənlər yığımıdır. Verilənlər bazasının idarə etmə sisteminin obyektləri. Şöpiyyə yazdığımız nələr idi? O reliasiya modellər. Bu obyektlərdir. Obyektləri var uşaqlar, cədvəl, yəni table, sorğu, yəni query. Necə? Yadda saxlamaq, indi danışacaq onlardan. Forma, hesabat, modul,
Bir de makro. Makros aslında yok, makro. İndi bunların hər birinə bir cədvəl qayda kimi deyək, həm də orada göstərək. Cədvəl əsas obyekt olub, verilənləri yadda saxlamaq üçündür. O dəqiqədə göstərək. Məsələn, bizim burada uşaqlar gördüyümüz bu cədvəl, bax, adını da qoymuşdur tələbələr. Bu bir cədvəldir. Əsas obyektdir. Çünki cədvəl olmazsa heç bazadan danışa bilmərik biz. Əsas obyektdir və məlumatları daxilində bu saxlayır. Görürsüz, cədvəlin xanalarına yazmışıq biz o məlumatlarımızı. Desək ki, əsas obyekt olub məlumatları saxlayan obyekt hansıdır? Deyəcəyik cavab olaraq cədvəl. Biz ümumiyyətlə cədvəl yaratmaq istəyiriksə, create deyilən bir tab var burada. Şöyə bir də onu deyim. Burada verilənə bazasında 4 dənə əsas tablar var. Home-dur, create-dir, external data-dır, bir də database tool-dur. Bunlardan əsas deyil, yəni bunları əzbərdən bilməyimiz əsas deyil. Amma bəziləri var ki, biz onlardan indi danışacağıq. Create. Create-də şöyələr, burada table görürsünüz, tables. Orada bir table düyməsi var. Onu vuran kimi, görürsünüz, mənim tələbələr cədvəlimin yanına bir dənə də tələbələr 1 deyilən bir cədvəl artırdı. Biz yenə də bunu konstruktor görünüş rejiminə keçib, orada buna sütun adlıqlar verib bu cədvəlimizin dizaynını dəyişə bilərik. Deməli, create-dən bir cədvəl yarada bildik. Sonra ikinci bir, bunu bağlayaq, bu ehtiyac deyil. İkinci bir modelimizin adı, obyektimizin adı daha doğrusu, sorğudur. Sorğunun tərifi necə düşür? Müəyyən şərtlərə uyğun verilənlərin əldə olunması və emalı. Müəyyən şərtlərə uyğun verilənlərin əldə olunması və emalı üçün nəzərdə tutulmur. Bir dənə bu tələbələrə burada ballar verək. 200 bal, 500 bal, bir də 350 bal. Belə burada qəbul balları verdik. İndi mən tutaq ki, tələbələrim çoxdur da. İstəyirəm 500-dən yuxarı toplayan tələbələrin siyahısını çıxardım. Onda bir dənə sorğu yaradırıq. Əslində, bizə bunun necə yaranmağı yenə də önəmli deyil. Sadəcə olaraq, vizual olaraq göstərirəm ki, yəni bu formada olan bir şeydir. Biz nəyə görə sorğu alacaqdıq? Qəbul balına görə. Bir də şərtimiz nə idi? Kriteriya hissəsində yazırıq onu. Böyükdür 500. Siz qabanı bərabərdir qoyaq, qoy 500 bal toplayan da çıxsın. Böyükdür bərabərdir 500. Burada run düyməsi var. Run. O düyməni sıxmaqla biz nəticəmizi alacaq. 500 və 500-dən yuxarı olan tələbələr. Şöyləmişdik ki, mən bəs bunun adı hanı? Biz hansı məlumatın çıxmağını istəyiriksə, onu mütləq şəkildə oraya yazmalıyıq. Sən dedin qəbul balı çıxdı, onda qəbul balı çıxdı. Əgər istəyirsən ki, yox, onların yanında həm də tələbələrin adları çıxsın, balların yanında. Onda buradan adı da seçməlisən, adı da seçməlisən, tələbənin adı. Heç bir şərt qoymamalsan, əgər qoysan ki, aynən başlayan tələbələr, bu iki dənə tələbə axtaracaq. Həm 500 baldan yuxarı olsun mütləq şəkildə, həm də adı aynən başlasın. Və yaxud da soyadını da çıxmağını istəyirsənsə, bunu da yəni burada soyadı qoyursan, heç bir şərt qoymursan, yenə run eləyək. 500 baldan yuxarı toplayan tələbələr adı soyadı, adı soyadı. Və onu sıra dəyişirək, bəhdi kimi olurdu, sonra tələbənin adı soyadı, o soyadı deyilmək. Yox, yox, hə. Sən istəsən, birinci soyadını, sonra adını da qoya bilərsən. Sən nə cür, sorğu elə bir şeydir ki, istədiyin formada məlumat ala bilərsən, istədiyin formada. Bal, belə bir şey elə bilərdim, bal geçsin, ən axırda deyansın. Onda birinci tələbənin adını, soyadını seçib, sonra balını seçib kriteriyanı verəcəkdik. Sorğu, bax, budur. İstədiyimiz formada məlumatı əldə eləyib və emal etmək. Sonra, başqa orada cədvəl nə idi bizdə? Forma. Forma, verilənlər bazasına məlumatı daxil etmək və yaxud onları nəzərdən keçirmək üçün istifadə olunur. Verilənlər bazasına məlumatı daxil etmək və onlardan istifadə eləmək üçün
və yaxud onları nəzərdən keçirmək üçün istifadə olunur. İndi biz yenə qayıdırıq aksesə. Burada create-dən bir dənə forma yaradırıq. Vururuq. Bir dəqiqə, ben bunu sorğunu yaddaşa vermemiş, bağlayaq bunu. Hal-hazırda bu avtomatik olaraq bir dənə bizə forma yaratdı. Biz özümüz də istədiyimiz cür forma yarada bilərik. Məsələn, istəyirsən ki, məlumat daxil eləyəndə telefon nömrəsini vacib deyil, daxil eləməyək. Onda bu xananı buradan silə bilərsən. İstədiyin biri silib, istədiyin birini əlavə eləyə bilərsən bu. Hal-hazırda mən formam hazırdır, yəni avtomatik olaraq yarandı bu forma. Mən nəzərdən keçirirəm. Və bu ox düymələri ilə, ona belə siz yaxından baxaq. Bu ox düymələri ilə mən növbəti sətirə keçə bilərəm. Bu ox düymələri ilə geri qayıda bilərəm. Ən birinci sətirə aparan, ən axırıncı sətirə aparan. Bu da o yeni sətirə aparan, artıq boş bir dənə yerə aparır ki, biz məlumatımızı daxil edir. Mən gözü bunu vurmuşam, ən axırıncı sətirə aparıb düzdür məni. İlkin Xancanov. Amma mən təzəsini yazmaq istəyirəmsə, yəni bunu silib yazası deyiləm ki. Burada bir dənə ulduz işarəsi var, o yeniyə aparır, yəni ən boş olana. Onu vururam. ID yazmaya ehtiyac yoxdur. Buradan yazırıq, məsələn, Eldar, məsələn, İlyasov. Növbətini daxil eləmək istəyən, vurursan yenə bu işarəni, gəlirsən, məsələn, Sabit Abdullayev. Aydındır. Vurursan yenə daxil edirsən. İndi biz cədvəlimizə keçək. Və burada görürsünüz, biz 4 dənə daxil eləmişdik əvvəlcədən. İkisini də təzələrkən daxil eləmişik. Hələ ki, düşmüyük bura. Bir dənə refresh düyməsi var burada. Onu vurmaqla həmin o yazdıqlarımız İlyasov. Həmin məlumatlar gəlib bura düşəcək. Nəzərdən də keçiddə bilirdik. Baxın, mən tək əvvəldən yazdığıma baxmaq istəyirəm. Bu düymə vasitəsi ilə əvvəlkinə gedib. Buradan istəsəm onu dəyişə də bilərəm. Məsələn, bu balı tək 500-dür Səttarov Elnurun. Onu silib, məsələn, 200 eləyə bilərəm. 200. İndi gedək cədvəlimizə baxaq. 200. Biz Elnur Səttarov dəyişmişdik. Bunu, 200. Aydındır. Deməli, forma verilənlə bazamıza məlumatı daxil eləmək üçün istifadə olundu. Daxil eləmək. İndi keçirik hesabata. Hesabat uşaqlar, istədiyimiz formada məlumatı alıb çapa vermək üçündür. Çap sözü gördüsə, deməli, söhbət hesabatdan gedir. Məlumatı alıb çapa göndərmək üçündür. Onu da belə bir əyəni formada göstərim sizə. Create, bir dənə report hazırlasaq. Bax, istədiyimiz formada məlumatdır, bax, alıb bunu bizim üçün. Biz bunu belə çapa göndərə bilərik. İstədiyimiz məlumatı silə bilərik buradan, istədiyimiz saxlaya bilərik. Sonra gələn növbəti obyektin adı moduldur. Modul nədir? Tutaq ki, çatışmayan bir funksiya var bizim aksesimizdə. Həmin funksiyanı Visual Basic proqramlaşdırma dilində yazıb bura əlavə eləyə bilərik. Çatışmayan funksiyanı Visual Basic proqramlaşdırma dilində yazıb, bu düymə budur, modul düyməsi, vururam. Görürsünüz, mənə nə açır? Visual Basic deyilən bir proqramlaşdırma dilini açır ki, biz burada həmin kodumuzu yazaq və funksiyanı bura daxil edək. Makros isə bizim üçün o çətin funksiyaları istifadə eləmək üçün nəzərdə tutulur. Buna biz deyirik ki, bir neçə funksiyanı bir yerdə istifadə eləmək, modulda yaradılmış funksiyaları istifadə eləmək. Buna başqa biz daha rahat interfeys təqdim eləmək və bu kimi sualların cavabıdır makros. Daha əlverişli interfeys təqdim edir.
Forma obyektlərimiz bu qədər şey olur. Adlarını əzbərdən bilməliyik. Cədvəl, sorğu, forma, hesabat, modul, makro. Bunlar bizim obyektlərimizdir. Hər birində nə iş gördüyünü əzbərdən bilməliyik ki, suallarda bunlara cavab verə bilək. Sonra bizdə verilənlər bazasının burada menyularından biraz danışmaq istəyirəm. Şöyle, burada bildiyimiz görünüş rejimini dəyişmək var. Biz bir dənə normal bir görünüş rejiminə keçək. Bunlar bağlı metodlar bizə ehtiyac deyil. Burada görünüş rejimlərini dəyişə bilərik. İki dənə dedik ki, görünüş rejimi var. Əsas onlardan cədvəl görünüş rejimidir, bir də konstruktor görünüş rejimidir. Burada belə iki dənəsi də var, pivot table ilə pivot chart. Yəni, onlar əsas görünüş rejimləri deyil. Yəni, biz burada görünüş rejimləri deyəndə ancaq cədvəl və konstruktor görünüş rejimi kimi onların ikisini bilirik. Sonra, burada clipboard var, onu biz bilirik Word-dən, Excel-dən, hətta PowerPoint-dən. Burada filtr var, sortlaşdırmaq var. Burada da filtr işarələri var. Həmin filtr işarələrindən istifadə edib biz istədiyimiz formada məlumat ala bilərik. Bəli, filtr ümumiyyətlə iki yerdə var. Bizdə Excel-dədir, bir də bu verilənlər bazasında, yəni Access-dədir. Verilənlər bazası, cədvəldə iki yerdə idi filtr. Bir həm home-da var idi burada, ən axırda editing-də. Bir də data-da var idi. Amma filtr burada düymə kimi home menüsündədir. Sonra burada refresh elədik bir yax, onu gördük. Bunlar da yazı formatı vermək istəyiriksə, yazı formatını dəyişə bilək. Text formatting. Create-də biz bildik, biz öz obyektlərimizi buradan yaradırıq. External data, biz bazamıza başqa bir bazadan məlumat əlavə eləmək istəyiriksə, məsələn, Excel-də yaratdığım bir cədvəli bura əlavə eləmək istəyirsən və yaxud da başqa VBIS-lərdə yaradılmış bir məlumatı bura daxil eləmək istəyirsənsə, buradan istifadə eləyərək siz onları daxil edə bilərsiniz. Database tool, bu nədir? Şəhə, biz burada cədvəllərimizi bir-birinə bağlaya bilərik. Burada relationship var, yəni bağlamaq üçün. Yəni biz ona əlaqə deyirik. Əlaqə. Bir neçə cədvəli biz bir-birinə bağlaya bilərik ID sütunları vasitəsilə. Onlar bizə elə də önəmli deyil. Bunlar da cədvəlin üzərində dəyişiklik eləmək istədiyimiz iki dənə əlavə. Bu ümumiyyətlə cədvəl seçəndə başqa menyu olur. Məsələn, sorğu seçəndə başqa menyu olur. Forma seçəndə başqa menyu olur. Bunlar menyular dəyişkən menyulardır. Əsas bizə bunlar lazımdır. Database tool, external data, create, bir də home. Access bu qədər. Access-in içində başqa bir əlavə bir şey yoxdur. Bizə indi bir dənə lazımdır əlaqələr, bir də sorğu yazmaq. Onun üçün biz keçək bura. Burada mən bir-iki dənə əlaqələrdən sual verim. Həm də izah edeyim onu. Bunu bir aşağı seçək. Şöyə, əlaqələr bunlardır. Birin birə, birin çoxa, çoxun birə, bir də çoxun çoxa. Bəli, bəli, bəli. Şöyə, birin çoxa ilə çoxun birə bunlar eyni şeylərdir. Əgər biz testdə zadda görsək ki, A, B, C, D variantlarının A və B variantların birində birin çoxa birə yazılıbsa, deməli cavablar bu deyil. Və ikisində çıxın, çünki bunlar eyni şeylər. Ya birin birədir, ya çoxun çoxadır. Başqa orada fərqli cavablar olacaq. Deyəcək ki, birin bir neçəsinə, ikisinin çoxa. Yəni bundan başqa nə görsəz, onlar bəli, əlaqə növü deyillər. Əlaqə növü ancaq bunlardır. Birin birə, birin çoxa, çoxun birə, çoxun çoxa. Sualımızın biri, məsələn, bu ola bilər. Hansı əlaqə növü yoxdur. Sonra cədvəl verir. Məsələn, şəxslər
və şəxsiyyət vəsiqələrinin nömrələri. Burada şəxslərin adları var. Adlardır bunlar. Bir də şəxsiyyət vəsiqələrinin nömrələri var burada. İndi biz bunları təyin eləməliyik ki, bunlar hansı növ əlaqədədirlər? Necə təyin edirik? Əvvəlcə buradan bir də adam götürürük, şəxsi də bu kimsə. Bir adam götürürük, baxırıq şəxsiyyət vəsiqəsi tərəfə. Sizcə bir adamın necə şəxsiyyət vəsiqəsi olur? Bir dənə. Yəni bunun buna bir dənə xətlə belə birləşdiririk, deyirik ki, birin birə. Sonra buradan bir dənə şəxsiyyət vəsiqəsi götürürük. Bir dənə şəxsiyyət vəsiqəsi neçə adama aid ola bilər? Buradan altdan yazırıq ki, birin birə. Həm bu tərəfdən birin birə, həm bu tərəfdən birin birə oldusa, deməli cavabımız birin birədir. Aydındır. Deyəcəm. Hər birinə aid misal deyəcəm. Tələsməyin. Keçirik bu tərəfə. Buradan bir dənə nümunə yazım. Məsələn, filmlər bir aktyorlar var. Deməli, filmlərin siyahısı var burada çoxlu. Bir də aktyorların siyahısı var. Mən buradan bir dənə film götürürəm. Baxıram aktyorlar tərəfə. Bir filmdə neçə aktyor iştirak edir? Buna nə deyirik? Birin çoxa. İndi buradan bir aktyor götürürük. Baxırıq film tərəfə. Bir aktyor neçə filmdə oynayır? Çox filmdə. Buradan da birin çoxa nəticəsi aldıqsa, deməli bu ümumi olaraq olacaq çoxun çoxa. Çünki buradan da çox var, burada da çox var. Çoxun çoxa. Keçirik. Belə bir dənə. Məsələn, müəllim və tələbə. Burada universitetdə olan müəllimlərin siyasıdır. Burada universitetdə olan tələbələrin siyasıdır. Universitetdə, sual belədir, universitetdə. Bu necə olacaq? Bir müəllim çox şahadətdir. Baxırıq da, əvvəlcə müəllim tərəfdən baxırıq tələbələrə. Bir müəllim bir tələbəyə dəstəyir. Yox, bir neçə tələbəyə dəstəyir. Buna deyirəm, birin çoxa. İndi tələbənin gözü ilə baxaq. Bir tələbəyə bir müəllim dəstəyir. Çox müəllim dəstəyir. Bu da yəni birin çox oldu. Bu da nə oldu? Çoxun çoxa. Amma belə bir məsələyə baxaq. Bu çoxun çoxadır. Buranı silirəm. Universitet yox. Auditoriya olsaydı. Və yaxud da otaq olsa, auditoriya olsa. Onda bir dənə müəllim auditoriyada bir tələbəyə dəstəyir. Yox, bir müəllim çox tələbəyə dəstəyir auditoriyada. Amma auditoriyada bir tələbəyə bir müəllim dəstəyir, yoxsa çox müəllim dəstəyir? Bir dənə müəllim dəstəyir. Bu nə oldu? Birin birə. Yox, hələ cəmləməmişəm. Hələ tələbə tərəfdən baxanda deyirəm nə oldu. Birin birə oldu. Ha, bunu cəmləyəndə şu olacaq birin çox. Çox çox sözü varsa, bəli, bu hissəsi çox olacaq. Ha, bu belə bir cəmləmə, elə ki, çox verəcək. Belə bir cəmləmə, bir verəcək. Bu da gərək çox olaydı ki, çoxun çox olaydı. Bu da gərək çı, bir olaydı ki, birin biri olaydı. İndi belə bir sual verim. Məsələn, avtomobil və ehtiyat hissələri. Bu maşınlardır. Məsələn, Mercedes-dir, BMW-dir, Chevrolet-dir, Hyundai-dir, Kia-dir. Bunlar da ehtiyat hissələrdir. Məsələn, qapıdır, güzgüsüdür, şüşəsidir, farasıdır. Mənim. Başqa ehtiyat hissələr. Gəlin, baxaq görək, nə cür əlaqədədir bunlar? İndi bunu artıq özünüz tapın. Necə baxırsınız? Əvvəlcə avtomobildən baxırsınız ehtiyat hissəsi tərəfə. Bir maşının bəli, çox ehtiyat hissəsi var. Çünki bir dənə təkcə qapı ilə ibarət deyil, yəni çox ehtiyat hissəsi var. Amma bir qapı bir maşına gedir. Məsələn, bu qapı, məsələn, avtobusun qapısıdır. Bəli, o başqasına getməyir. Birin birə olacaq burada. Bunu da biz toplayanda bu olacaq birin çoxa. Aydındır. Bu problem olmaz bu cavabları tapanda.
Sınavda da belə hər dəfə salırdım. Bu access elə bir mövzudur ki, onun sualları biraz şablon olur. Bir dənə cədvəl zaddan başqa və ola şablon. Bəli, 2 dənə sual düşəcək access-dən. Ya menyu düşəcək, ya o birləşmədən düşəcək, hansı növ əlaqə var. Bəli, düşə bilər. Sonra indi cədvəl formasında indi işləyəcəyik. Bu cədvəl formasında da düşə bilər. Yaxşı, indi keçirik cədvəl formasına. Bir dənə Word açaq, o cədvəlimizi orada yaradaq, Word. İçinə məlumatlar daxil eləyək. Insert, table. Bir dənə belə bir cədvəl əlavə eləyək. Bura yazaq sıra sayı. Sıra, drop, sayı. Bura yazaq qəbul balı. Bura yazaq kurs. Necəni kurs da oxuyur yəni. Bura da yazaq təqaüd. Sıra sayını adi nömrələyək. 1, 2, 3, 4, 5, 6, 7. Az oldu. 2 tənəsində əlavə eləyək. 8, 9. Qəbul balını da eləyək. Məsələn, 700. 553, 290, 487, 645, 400'ün özü, 401, 399, bir de olsun uşaqlar 500. Kurs oxuyur birinci kursda, birinci kursda, dördüncü kursda, üçüncü kursda, ikinci kursda, beşinci kursda, tutaq ki, yav dedi. Birinci, ikinci, dördüncü, üçüncü. Təqaüd da alır 93 manat, 150 manat, 60 manat, 40 manat, 20 manat. Şöyle özüm böyle farklı kıymetler yazıram ki 50, 60, 40, 10, 19 manat, 21 manat, bir de 80 manat. Yaxşı. Bu da təqaüd dəyərdir. Cədvəlimizi əvvəlcə uşaqlar kontentə görə sıxaq. Nə deməkdir kontentə görə sıxaq? Yəni burada bu boş hissələr var. İstəyirəm ki bu xətt gəlsin kurs sözünün yanından deyənsən. Bu xətt gəlsin qəbul. Yəni ən uzun söz nədirsə sütunda. O endə olsun sütun. Bu kontentə görə sıxmaq üçün bizim layoutda belə bir düyməmiz var idi. Autofit content. Vururduq, kontentə görə sıxırdı. Sonra şriftlərin ölçüsünü böyüdək biraz. Həm yaxşı görəsiz siz lövhədə. Aşağıdan başlayaq sorğumuzu yazmağa. Yazıram. Qəbul balı böyükdür 500 and kurs bir dənə notla yazaq. Not kurs kiçikdir 3 Əvvəlcə buna baxaq. Bir dənə buna baxaq. Deməli, bu tip sualları necə həll edirik? Əvvəlcə bu əndazada fikir vermirik. Şərtin ödədiyi rəqəmləri tapıb bura yazırıq. Məsələn, qəbul balı böyükdür 500. Gör bunları kimlər ödür? Yəni nömrələri nə olanlar bunu ödüyür? Qəbul balı 500-dən böyük olanlar 1, 2, 5 və 1, 2, 5. Bunu silirəm. Yazıram 1, 2, 5. Yəni o şərtin yerinə donsuzdur bu. Nota fikir, o əndə fikir vermirəm. Amma burada bir not var. İndi bu notla baxaq görək biz şərtlərimizi necə tapırıq. Şöyle, bunun üçün bizim 2 dənə variantımız var. Gəlin bir dənə mən bunu buradan kəsim.
belə eləyək, bunu buradan kəsək. Yaxşı, belə bir cədvəlimiz var. burada kurs olmalıydı, S hərfi düşməyib. Əyimiz qaranlaşı götürük buradan. Burada bir S hərfi olmalıdır, o düşməyib. Bu tip şərtləri necə yerinə yetirik? Notla olanlar. Şu an notla olanları yazıb ki, kurs kiçikdir 3. İki variantımız var onu həll eləmək üçün. Əvvəlcə biz kursu 3-dən kiçik olanları götürək. Əvvəlcə heç nota fikir verməyik. Elə təsəvvür ki, ümumiyyətlə not yoxdur. Kurs 3-dən kiçik olanlar kimlərdir? Kurs 3-dən kiçik olanlar. 1-dir, 4-dür, 6-dır, 7-dir. Bunlar deməli bu şərti ödəyənlərdir. Kurs kiçikdir 3 şərtini ödəyənlərdir. Biz indi onun əksini götürməliyik. Yəni bu siyahıda və bu siyahıda 1 4 6 7 yox. Digərlərini. Yəni yerdə nə qalıb? 2 qalıb, 3 qalıb, 5 qalıb, 8 9 qalıb. Bu belə bir variantla da bunu həll edib tapa bilərik. Və yaxud da bundan da biraz sadə bir variant var. İndi yazılmayıb bura kurs kiçikdir 3, amma qabağında notu var. Bəli. Uşaqlar, ümumiyyətlə ədədlər arasında 3 cür münasibət var. Ya bir ədəd o birisindən böyükdür, ya bir ədəd o birisindən kiçikdir, ya da həmin ədədlər bir-birinə bərabərdir. Burada bizə yazıb ki, kiçikdir 3-ə not deyib. Yəni, biz burada kiçikdirliyi, bu işarəni götürürük, yerdə nə qalır? Böyükdür, bərabərdir. Deməli, mən not, kurs, kiçikdir 3-ün yerinə belə bir şey yaza bilərəm. Kurs, böyükdür, bərabərdir, 3 yaza bilərəm. Və notla canım qutardı notdan, həm də işarəsini dəyişmiş oldu. Bəli. Yəni, bu deyir ki, 3-dən böyük olmasın. Yəni, demir ki, bərabər də olmasın. Deyir, böyük olmasın. Demək, bərabər də ola bilər ona, ondan kiçik də ola bilər. Not, kurs, kiçikdir, 3-ün əvəzinə belə bir şey yaza bilər. Kurs, böyükdür, bərabərdir, 3. Aydındır. İndi sualımız bəs belə olsa, yazıb ki, kurs, elə təkcə 2 yazıram uşaqlar, kiçik diyor, böyükdür, bərabərdir, 7 məsələn. Qabağında da notu var. Bunu mən hansı bir vəziyyətə gətirə bilərəm? Bəli, kurs, kiçikdir, 7. Bu cavabla tapa bilərəm. İndi mən kurs böyükdür, bərabərdir, 3-ü axtarım buradan. Böyükdür, bərabərdir, 3. Bu. Nədir nömrələri? 2, 3, 5, 8, 9. Bu nömrə ilə üst-üstə düşürmü? Bayaq tapdığımız variantla. 2, 3, 5, 8, 9. Aydındır. Belə edə bilərik. Belə edə bilərik. Keçirik Word-ümüzə yenə. Burada əvvəlcə belə bir şey eləyək. İşarəni istəyirsiniz dəyişək, böyükdür, bərabərdir yazaq. Buradan notu silək. Bu vəzidə gəlsin bu. Buradan S hərfini artıraq. İndi bunu həll edirik. Deyim ki, notdan canımız qurtardı. Kurs böyükdür, bərabərdir, 3 şərtini həll edəməliyik. Bu da eləyir 2, 3, böyük bərabərdir, 2 bərabərdir. Yəni bu 4. 5, 8, 9. İndi, bəli, and nə deməkdir? And nə deməkdir? Kəsişmə deməkdir and. Yəni, elə bir rəqəm götürməliyik ki, həm bu tərəfdə olsun, həm də bu tərəfdə olsun. Baxıram burada, 1 burada var, 2 bəs burada var. Bəli, deməli, bunu biraz belə problemlə ayıraq. Buraya yazıram 2, 5 burada var. Bəli, var deyə, burada da 5. Bir yəni 5 yazıram. Da təzədən burada 8 ilə 9-u burada yoxlamaq etdirəcək. Onsuz da buradakı rəqəmlərimiz nə var idi? Demişdi yalnızsa. Bu and-dir. Gəlin, and-i buradan silək. Buna yerinə yazaq or. Görək, or olarsa biz nə edirik? Or olanda bunları bir-birinlə birləşdiririk. Gəlin, elə bax, belə də bu ortadakı oru silməklə belə birləşdirək.
Amma sonradan bir işimiz var ki, 2 dənə olanları bir-bir azaldıram. Məsələn, 5 2 dənədir, birini sildim. 2 də 2 dənədir, birini sildim. Bu oldu mənim cavabım. Buna deyirik birləşdirmə. Yəni kimin nəyi varsa ortaya qoysun. Aydındır. Çətin olmaz bu suallar. Excel-də sadəcə olaraq şərtlə idi. Orada bizə ancaq true false cavabları verirdi. Burada seçim eləyirik. İndi mən bir dənə yazıram uzun bir dənəsini. Siz ona cavab verirsiniz. Yazımı gəlsin artıraq. Evet, çox artırdıq. Altdan yazıram. Ya miqyasını artıraq mənim üçün biraz çox yer olsun. Bunun ölçüsünü azaldıq. Necədir? Yaxşı. Başladıq. Ben bunu da ben bu tərəfə çəkək. Biraz bu tərəfdən yazmayı inşallah bizə. Yazıram. Mörtərzə. Q-B yazsam yəqin ki, qəbul balı kimi onu qarışdırmaq da qəbul balı deməkdir. Qabağına da not yazaq olacaq. Not qəbul balı kiçikdir 400-dən and təqayüd böyükdür, bərabərdir 30-dan. Mörtəzəmi bağlayıram. Bura bir dənə or yazıram. Mörtəzə açıram yenə bir dənə. İçinə yazıram. Kurs, not kurs. Böyükdür, bərabərdir. Ya da böyükdür yazar. Böyükdür 4-dən. And təqayü ya da qəbul balı olsun. Qəbul balı kiçikdir, bərabərdir 400. Bunu eləyin görək. Tapdı. 1, 2, 4, 5, 6, 7, 8, 9. Bilmirəm, yəni yazmasan mən yaz, olmaz. Bilsirsən yaz. Yenə deyirəm, əndə, ora, nota fikir verməyin. Əvvəlcə şərtləri tapın. Amma notları, istəyirsinizsə notları silib o işarəni dəyişə bilərsiniz. Ən birinci iş ondan başlaya bilərsiniz. Notu silib işarəni dəyişməklə. Nə olmuşsunuz cavabları deyin. 1, 2, 4, 6, 8, 9. 8, 9. Sən də elə almışsan. Bundan fərqli cavab var. 1, 2, 3 də var. 4, 6, 8, 9. Xəqani? 1, 2, 7, 9. Başqa fərqli var cavab alan. Hamın cavabı var bu üç dənənin içində. 1, 2, 4, 7, 9. Belə. İndi baxırıq. Not dedi ki, sözünü silirik. Buradakı kiçikdir, nə edirik? Böyükdür, bərabərdir edirik. İndi baxırıq, qəbul balı 400-dən böyük bərabərlər kimlərdir? 1, 2, 4, 5, böyük bərabər də lazımdır. 6, ona görə 7, bir də 9. Maşallah. Sonra təqayüd böyükdür, bərabərdir 30-dan. Təqayüd 30-dan böyük bərabər olanlar elə 1, 2, 3, 4, 30 da var hətta burada. 6, bir də 9. İndi bu and-dir, and. Yəni biz bunları kəsişdirməliyik. Ortada burada and var, and. Kəsişdirəndə nə cavab verir bu bizə? 1 ikisində də var. 2 ikisində də var. 3 yoxdur amma. 4 ikisində də var. 5 yoxdur.
6 da bir de 9 da ikisinde de var. Or yazı bu or bu ordu bilirik. Kesilip bu birisi mörtezden sinirlemeye. Yine buradan not sözünü silirəm. Bu böyüktür ne inirəm? Kisikdir, bərabərdir edirəm. Kisikdir, bərabərdir. Kurs 4-dən kisik bərabərlər olanlar kimlərdir? 1-dir, 2-dir, 3-dir, 4-dir, 5 yoxdur, çünki 5-dir. 6, 7, 8, 9. Bir dənə 5-dən başlayır, çünki 5 bir dənə 5-dir. Bir dənə böyük kisik bərabərlər lazım idi. And, 400 bərabər. Qəbul balı 400-dən kisik bərabərlər. Kimlərdə olar? 3-dür. 6-dır. 6-dır. 8-dir. 3, 6, 8. Bir dəqiqə baxın məndə. 3-dür, bəli. 6-dır. Bir də 8-dir, bəli. And bunları birləşdirməlidir. 3 ikisində də var. 6 ikisində də var. 8 ikisində də var. Ortada da ordu. O deməkdir ki, biz bunları nə etməliyik? Birləşdirməliyik. Birləşdirəndə də olur 1, 2, 3, 4, 6, 8, 9. Bir dənə yoxdur burada? 7 yoxdur. 5 yoxdur. Və var mı belə düzgün cavab? Birincisi? İkincisi. Birincidə nə çatışmır? 3 çatışmır. 400 kişilik bərabərlikdə burada 3-cü var 290. Onu yazmaq çətindir. Aydındır. Akses çətindir. Maraqlı gəldi. Tamam, burası.